İngilis qadın yazıcısı Mary Wollstonecraft liberal feminizmin əsas bayraqdarlarından, filosoflarından hesab edilir, ideoloqu hesab edilir. Bu qadın 18-ci əsrin sonlarında Londonda yaşayıb, 18-ci əsrdə həm filosof, həm yazıcı. Liberal feminizmin əsasında elə həmin dövrdə aktual olan, meydanda dəbdə olan liberalizm nəzəriyyəsi dayanır. Lakin liberalizm nəzəriyyəsi teoriyada olmasa belə, nəzəriyyədə olmasa belə, praktikada qadınlara demək olar ki, aid edilmədi. Bunu nə Fransa inqilabında, nə 19-cu əsr reformlarında görə bilmərik. Liberalizm əslində elə 18-ci əsrin maarifçilik, Lumière, Aufklärung dövrünün aparıcı qırmızı xəttidir və bu əslində əsaslanır elə maarifçilərin ağıl, kamal əsasında qurulan fəlsəfələrinə. Çünki həmin dövr üçün xarakterik olan fəlsəfə mexaniki fizikanın, təbiət elmlərinin eksperimental, yəni determinist, ölçülə bilən, insanın gözü ilə, əli ilə ölçə biləcəyi episteme sözü elə yəni bilgi hesab edilə biləcək, idrak edilə biləcək deməli təcrübələrin nəzəriyyələri idi və mexaniki fəlsəfə, mexaniki fizikaya əsaslanan təbiət elmlərinin şişirdilməsi fəlsəfəsi bu dövr üçün hətta 19-cu əsrin sonlarına qədər dəbdə olan fəlsəfələr idi. Liberalizm tamamilə dövlətin və dövlətin ümumiyyətlə təzyiq xarakterinə qarşı idi və liberalizm fərdin individual maraqlarının özü tərəfindən həyata keçirilməsinə azadlıqları tələb edirdi. Bu əlbəttə dövlətdən və dövlətə dəstək verən, ideoloji, maddi, mənəvi dəstək verən dinə və kilsəyə qarşı idi. Xüsusilə aydınlanma, yəni maarifçilik dövrünün maarifçiləri, nümayəndələri kilsəyə, dinə özlərinin xüsusi xarakterik nifrəti ilə seçilirdilər və xüsusilə din xadimlərinə bunları xarakterizə edən əsas qırmızı xətt onların dinə nifrət etmələri idi. Lakin burada ağla əsaslanan fəlsəfə, yəni dindən uzaq, ağla əsaslanan fəlsəfə yalnız kişilər üçün nəzərdə tutulmuşdu. Yəni bunu Adam Smith, John Locke etiraf etməsələr də praktikada qadınlara bir xeyri olmadı liberalizmin. Buna görə də hər dövrdə dəbdə olan, yeni meydana çıxmış, moda halına gəlmiş nəzəriyyələr hər dəfə həmin nəzəriyyələrin prototipləri digər sahələr üçün də uyğunlaşdırılmış prototipləri yaranır ki, məsələn, elə 18-ci əsrdə liberalizmin qadın variantı, feminizm üçün variantı Mary'nin bayraqdarlığı ilə və 20-ci əsrdə libertanizm. Libertanizm əslində elə Sovet İttifaqı ilə Amerikan kapitalizmi arasında münaqişənin bir orta konsensusunu tapmaq istəyən libertanistlərin qadın variantı libertanist feminizmdə yaranmışdı sonralar. Yəni libertanizm əslində dövləti inkar etməyən, dövlətin gücündən istifadə edib müəyyən sosial haqlar istəyənlərdir və libertanist
Feminizm də dövlətə əsaslanıb, dövlətin kişilərə verdiyi haqları, hüquqları həm də qadınlara verməsini tələb edən bir şeydir. Amma liberalizm, liberal feminizm, libertanist feminizmi əlbəttə bunda tənqid edir ki, dövlətə söykənmək elə axırda patriarxal deməli təzyiq vasitələrini yaşatmaq deməkdir. Lakin liberalizmin Mary tərəfindən liberalist feminizmin əsas xəttləri onlar idi ki, kişilər bizi ağıllı hesab etmir, amma bunun əsasında odur ki, kişilərlə bizim eyni təhsil hüququmuz yoxdur, eyni təhsili bizə də versinlər. Biz onlardan da ağıllı ola bilərik, yəni əsasında belə deyanır ki, yəni məntiqi ki, bizə eyni təhsil vermirlər və kişilər nəyi ki bacara bilərlər, nəyi ki eləyə bilərlər, sahibkar kimi, fəhlə kimi qadınlar da onu eləyə bilərlər və qadınlara da bu hüquqlar verilməlidir və xüsusilə sonralar seçki hüququ uğrunda mübarizədə qadınların tətil haqları, qadınların sonralar eyni kişi fəhlələr kimi 8 saatlıq, ilk əvvəl 10 saatlıq, sonralar 8 saatlıq deməli tətillər, 8 saatlıq iş üçün tətillər. Qadınlar da bu metoda əl atdılar. Lakin liberal feminizmin o radikal feministlərdən, yəni radikal feministlər əsasən solçu feministlərdirlər, sosial demokratlara daha yaxındılar. Onlardan fərqi bu ailə məsələsindədir. Liberal feministlər məsələn ailənin kökündən dəyişdirilməsində libertanist feministlərdən elə də fərqli deyillər. Liberal feministlər ailədə yenə də tutaq ki, məsələn, kişiyə nə haqq verilirsə, mənə də o haqq verilsin. Tutaq ki, kişi öz familiyasını verə bilirsə, oğlum deyə bilirsə, mülkiyyətimi oğluma verə bilirəmsə, mülkiyyət mənə qalırsa, mən mirasçıyamsa, eyni şeyləri qadın da istəyir. Qadın oğluna miras qoya bilmək, oğlunu öz soyadına keçirə bilmək, oğlunu özü istədiyi kimi tərbiyə etmək və kişinin istədiyi tərbiyə üsulları və qadının istədiyi tərbiyə üsulları bir konsensus olsun və yaxud liberallar əslində daha çox kişilərin ailədə bir tərbiyə vasitəsi kimi, kişilərin ailəyə təzyiq vasitələrini tamamilə aradan qaldırmağa çalışırdılar və amma libertanist, məsələn bunun əksinə olaraq libertanist feministlər ailənin dağıdılmasının əleyhinə deyildilər. Lakin sol, radikal feministlər isə tamamilə hətta heteroseksual ailənin aradan qaldırılmasının hətta təklif edirdilər ki, əgər doğrudan da qadın azad olacaqsa, qoy elə belə də olsun. Çünki qadını ailə zindana salır. Qadın deməli tamamilə bütün işləri görür. Lakin onun işlərinin heç bir dəyəri olmur, heç bir dəyər kəsb etmir, verilmir ki, buna bir dəyər verilmir ki, bu qədər işləri görür. Lakin uşağa baxmaq da onun üstündə qalır və əgər doğrudan da ailə qadını zindana salırsa, qoy elə o ailə ləğv olsun, məhv olsun, getsin. Liberal deməli feministlər bu mənada bir balaca ailənin liberallaşdırılmasının əslində tərəfindədirlər. Yəni əslində liberal feministlər heç də sosial sol feministlər kimi bütün qadınları əhatə edən hüquqlar tələb etmirlər. Onlar sahibkarlığı bacaran və yaxud sahibkarlığa imkanı olan, həyatda şansı gətirmiş, yaxşı əri, atası olmuş, mülkiyyətə sahib olmuş, deməli, qadınları hüquq verilməsini istəyirdilər ki, onlar da
gəlsinlər, sahibkarlıq eləsinlər, liberal şəkildə veto hüququna, səs hüququna malik olsunlar, təmsilçilik olsun, onların da təmsil olunması olsun. Və bunu tənqid eləyir sol, deməli, radikal feministlər ki, əslində liberallar özlərinin nəzəriyyəsində heç də bütün qadınları əhatə edən tələblər qoymurlar. Bunlar patriarxal sistemdə yalnız liberal, yəni kişinin liberalizmindən bizə də verin. Kişinin liberal patriarxal sistemində sahibkarlıqdır, sahibkarlıq. Səhər durub qaçmaqdır, səhər durub qaçmaq. Səhər yeməyinə zeytun yağı yeməkdir, zeytun yağı yemək. Yəni kişilər nə edirsə biz də eləyək, amma dövlət, mülkiyyət, patriarxal sistem elə onsuz da elə də qalsın və qadınların inqilabi tələblərini onlar dəstəkləmirlər. Yəni radikal sol feminizmin, Rosa Luxemburgun, Clara Zetkinin tələblərini tamamilə dəstəkləmirlər. Sol deməli radikallar isə onları ümumi liberalistləri günahlandırdıqları kimi bunda günahlandırırlar ki, yəni siz doğrudan da elə bilirsiniz ki, elə qadın olmasın, lap kişi olsun. Əgər aşağı fəhlələrin aşağı təbəqəsindən bir qədər yuxarı qalxmaq, yəni muzlu əməkçi, işçi olmaq şansı yaranırsa, bu demək deyil ki, sən artıq sinifini dəyişirsən, sən artıq muzlu əməkçi deyilsən. Çünki qadınlar da hətta bu liberal sistemdə hər hansı bir deməli mövqe tutsalar belə, sonda bütün sistemin əməkçilərinin məruz qalacağı faciə elə o qadınları da gözləyir. Çünki elə marksizmin, kapitalizmi çox dəqiq izahını yenidən xatırladırlar ki, əgər nəzərə alsaq ki, ilk əvvəl industrial dünyada deməli əgər industrializasiya baş verdisə, sənayeləşmə baş verdisə və bu kütləvi istehsala gətirib çıxartdı və fəhlələrin sayını artırdı və bu kütləvi istehsal sonda gətirib dünyanın böhranına gətirib çıxardı və sonra əlbəttə rəqabət, liberal nəzəriyyə elə rəqabəti təbliğ edir. Rəqabət buna gətirib çıxardı ki, müəssisələr maya dəyərini aşağı salmağa çalışdılar və bütün dünyada avtomatlaşdırma baş verdi və bu avtomatlaşdırma sonralar sürətlə işsizliyə gətirib çıxartdılar və bu işsizlik təkcə avtomatlaşdırma ilə bitmir, çünki rəqabət yenə də davam edir. Rəqabət əslində artıq firmalar, böyük maqnatlar arasında deyil, maqnatların işçilərə qarşı rəqabətidir ki, işçilərin daha çox, yəni işçilərə verilən payın azaldılması, onlara verilən əmək haqqı, maaşın azaldılması ki, necə olsun ki, bu maya dəyəri azalsın və maya dəyərinin azalması gətirib süni intellektin meydana çıxarılmasına gətirib çıxartdı və süni intellekt artıq bütün işçilərin işsiz qalmasına, yəni qadın, kişi fərqi yoxdur. Burada artıq nəinki kişilərin, eyni ilə də çox ciddi şəkildə qadınların da faciəsinə gətirib çıxaracaq, işsizliyə gətirib çıxaracaq. Yəni sol feminizmin liberal feminizmə tutduğu iradlar tarixiliyə, biraz da futuralizmə əsaslanır və bütün sistemi nəzərə almağa çağırır. Sol radikal feminizm ki, burada sistem cinsiyyət fərqi qoymadan artıq bütün bəşəriyyətin həyatını məhv etməyə
istiqamətlənəcək və gələcəkdə sistem özünü necə dəyişəcək, bunu əlbəttə indi proqnoz etmək mümkün deyil, amma inkişafın istiqaməti əməkçi əhalinin işdən çıxarılması, işsiz qalması və bunların əvəzlənməsi ilə sürətli şəkildə gedir. Yəni bu artıq nəinki maşınların hətta avtomatlaşmasının, artıq həmin avtomatlaşmış sistemin artıq süni intellekt tərəfindən idarə olunmasına sürətlə gedir. Buna görə də nəinki fiziki əməkçilər, hətta zehin, əqli, zehin əməyi ilə məşğul olanlar da bu taledən qaçmaq imkanları olmayacaq.